Rusiya Silahlı Qüvvələri nüvə silahlarının təlimini keçirib. Bu barədə Rusiya Müdafiə Naziri Sergey Şoygu məlumat yayıb. Cənab Ali Başkomandan, sizin rəhbərliyiniz altında Rusiya Silahlı Qüvvələrinin hazırlıq planı çərçivəsində rəqibin nüvə zərbələrinə cavab olaraq strateji nüvə qüvvələrimizlə geniş miqyaslı nüvə zərbələrinin endirilməsi tapşırığı məşq edilir, deyə Şoygu Prezident Vladimir Putinə məruzəsində qeyd edib. Məlumata görə, təlimə qanadlı raketləri buraxan uzaq mənzilli Tu-95MS təyyarələri də cəlb olunub. Xatırladaq ki, Şoygu və Rusiya Təhlükəsizlik Şurasının sədr müavini Dmitri Medvedev bundan əvvəl ölkənin özünü müdafiəsi üçün bütün silahlardan, o cümlədən nüvə silahından istifadə etmək ehtimalını istisna etməyiblər.